Salam, hər vaxtınız xeyir. Studiyada Sevinc Eminzadədir və yazın gəlişini simvolizə edən Novruz bayramı günlərində bir qədər bu bayramın tarixi haqqında danışmaq qərarına gəldik. Artıq uzun əsrlərdir ki, bu bayram bizim milli bayramımız kimi qəbul olunub və Novruz bayramı bizə deyilən tarixdə, artıq bizə deyilən sözlərə görə atəşpərəstliyi ilə bağlıdır. Bu belədirmi yoxsa yox? Bugün studiyamızın qonağı ilə bunu müzakirə edəcəyik. Daha öncəki araşdırmalar belə deyirdi, amma indi başqa araşdırmalar var və buna aydınlıq gətirmək üçün studiyamızın qonağını dəvət etmişik. Türk xalqları etnografiyası şöbəsinin rəhbəri, türkoloq Güllü Yoloğlu bizə bu barədə tam dəqiq məlumatı verəcək. Salam. Salam, xoş gördük. İlk söhbətimiz, gəlin biz tarixdən danışaq. Yəni, Novruz bayramının tarixi nədir? Niyə görə bizə deyirdilər ki, atəşpərəstliklə bağlı bir bayramdır? İndi araşdırmalar tamamilə fərqli bir mövzunu ortaya qoyur, tamamilə başqa bir şey görürük. Çox sağ olun, təşəkkür edirəm. Əslində, heç əvvəllər də onu atəşpərəstliklə bağlamırdılar. Sadəcə, son zamanlar atəşpərəstliklə bağlamağa başladılar. Bunu da dini yöndən yanaşanlar oldu və bu o da atəşpərəstliklə bağlı bir məfhum kimi baxmağa başladılar. Əgər biz sadəcə oddan danışırıqsa, onu qeyd eləməliyik ki, elə İslam dininin özünün bəzi məqamlarında belə biz od atəş görürük. Bir də ki, o dövrdə Ərəbistan çöllərində elektrik lampaları yox idi. Axşamlar ocaq qalayırdılar, onun ətrafına yığışırdılar. Yəni, od, ocaq, günəşin yerdəki rəmzi kimi, insanları isidən, gecələri işıqlandıran bir rəmz kimi, bu həmişə olub dinindən, etnik mənsubiyyətindən, yaşadığı bölgədən asılı olmayaraq insanların həyatında. O ki, qaldı bizim Novruzda qaladığımız tonqala, bunun xüsusilə Novruzda qaladığımız tonqala xüsusi vurğulayıram və üstündən atıldığımız tonqala. Bunun atəşpərəsi ilə heç bir əlaqəsi yoxdur. Biz bilirik ki, atəşpərəslərdə od o qədər müqəddəs sayılır ki, onlar əllərində çıraq, şam və yaxud hər hansı bir şəkildə od götürəndə üzlərinə niqab örtərdilər, ağızlarına yaşmaq örtərdilər ki, nəfəsləri oda dəyib odu murdarlamasın. Yəni, od onlar üçün, atəşpərəslər üçün o qədər müqəddəsdir. Amma biz nə edirik? Biz ocağı qalayırıq və tonqalın üstündən o tərəf bu tərəfə də tullanırıq. Hələ bir azarımız, bezarımız, dərdimiz, sərimiz, xəstəliyimiz odda yansın deyirik. Əslində biz atəşpərəslərə görə dini terminlə desə kafir sayılırıq. Amma bizim üzərindən atıldığımız tonqalın mənası başqadır. Biz köhnə ildə canımızda olan o ağrını, acını, xəstəliyi, pis fikirləri, bütün bunların hamısını odun, ocağın paklaşdırıcı, saflaşdırıcı, təmizləyici qüvvəsinə inanaraq həmin o tonqalda yandırırıq və biz ocağın o tərəfinə, tonqalın o tərəfinə bütün bu şeylərdən arınmış, paklanmış şəkildə düşürük. Bu da gördüyünüz kimi atəşpərəsi ilə heç bir əlaqəsi yoxdur. Onu da qeyd edeyim ki, James Frazer hələ yazırdı ki, yəni bir var mən deyim ki, mən öz tədqiqatlarımdan bu qənaətə gəlmişəm, hərçənd ki, mən Sibirdən Balkanlara Türk dünyasının hər yerini gəzmişəm və araşdırmalar aparmışam, şamanlarla görüşmüşəm, bununla bağlı çox şey deyə bilərəm, amma James Frazer'dən misal gətirmək istəyirəm. O qeyd edir ki, insanlar odun, ocağın müxtəlif xüsusiyyətlərinə inanırdılar. Məsələn, qədim türklərdə Zemarkas bunu yazırdı. Məsələn, Avropadan gələn qonaqları xaqanın çadırına gətirmək üçün böyük tonqallar qalayırdılar. Onların üst geyimlərini götürürdülər, o odun üstündə gəzdirirdilər. Bu o deməkdir ki, onların paltarlarında olan şər qüvvələr, hər nə pislik vardısa, o yox olurdu və əgər bu gələn qonaqlar içlərində nəsə bir pis fikirləri varsa, o od, ocaq onu təmizləyirdi və onlar o tonqalların arasından keçirilərək xaqanın çadırına girirdilər, yəni bütün o pisliklər canlarından çıxmış olurdu. Başqa bir misal gətirim, məsələn, qaqauzlarda. Qaqauzlarda əvvəllər
elçi gələndə əlini içəridə sobaya vurardı. Bu nə deməkdir? Bu o deməkdir ki, yəni mən sizin evinizə pak niyyətlə, təmiz niyyətlə gəlmişəm. Əgər hansısa bir pis niyyətim vardısa, onu da bu ocaq təmizlədi. Soba da, çıraqdır. Bütün bunlar o çöldəki ocağın, tonqalın artıq sonraki transformasiyasıdır. Evdə təbii ki, tonqal qalamayacaqsan. Buna misal, mən bir yenə qaqauzlardan misal gətirim. Məsələn, zağı qadın. Qaqauzlarda belə bir fikir var ki, zağı qadının məzarı 40 gün açıq olur. Yəni 40 gün onun həyatı təhlükədə olur. O 40-ı çıxmaq məsələsi, 40 gün onu qoruyurlar. Və onun olduğu otağa çilləli qadın girməməlidir. Məsələn, hansısa bədənində şər qüvvələr olduğu düşünülən qadın girməməlidir. Buna görə zağı qadın olan otağın qabağına çıraq qoyurlar, şam qoyurlar. İçəri girən adam, qadın onun yanına girən mütləq həmin o çırağın və ya şamın üstündən keçib girirdi. Məsələn, Balqarlarda belə bir adət vardı ki, qəbristanlıqdan gələndən sonra onlar darvazalarının önündə bir tonqal qalıyırdılar, ocaq qalıyırdılar, onun üstündən keçib həyətlərinə girirdilər. Bizdə necədir? Bizdə məsələn qəbristanlıqdan gələndə su ilə qüsl eləyirik, eləmi? Paklanırıq, təmizlənirik qəbristanlıqda, canımıza hopan o şər qüvvələrdən təmizlənirik. Amma onlarda ocaq, od, atəş vasitəsi ilə təmizlənirdilər. Yəni bu misalları mən, məsələn, Sibir şamanlarında, Tıva şamanları olsun, Altay şamanları, Xaka şamanları olsun, bunlar da məsələn şaman hər hansı bir xəstəni sağaltmaq üçün gəlirsə, uzun yol gəlir. Gəldiyi yolda hər cür şey ola bilər. Ona görə xəstənin yanına çatanda o qalanan həmin o tonqalda ayaqqabısının altını, düngürünü, düngür o şaman dəfinə deyirlər, düngürünü paçılayırdı, təmizləyirdi, ondan sonra ayına başlayırdı. Yəni, belə başa düşdüm ki, Novruz atributlarından məhz od çox önəmlidir. Çünki biz evdə şam yandırırıq, dediyiniz kimi oddan tullanırıq. Amma belə deyək də, Novruzu biz həm də ilin yenilənməsi kimi, həyatın yenilənməsi kimi qarşılayırıq da. Çünki təbiət yenilənir. Yəni, bu nə dərəcədə doğrudur? İl yenilənirmi martın 20-si, 21-ində, yoxsa yox? Əslində, günəşin doğmasından başlayırıqsa, deyirik ki, məsələn, yaz girəndə günəş doğur. Günəş yaz girəndə doğmur. Günəş artıq dekabrın 21-dən 22-sinə keçən gecə doğur. Çünki bilirik ki, ilin bəzi günlərində gecə ilə gündüz bərabərləşir. Bəzi günlərində gecə daha uzun olur, qaranlıq olur, gündüz ən qısa vaxtına çatır və yaxud gündüz çox uzun olur, gecənin ən qısa vaxtına düşür. 21-22 dekabra qədər günəş günlər qısalır, qısalır, qısalır. Ən qısa vaxtında günəş ölür. Yəni bizə görə, qədim türklərə görə günəş ölür. Və həmin gecə, 21-dən 22-sinə keçən gecə günəşlə qaranlığın mübarizəsi olur. Və insanlar həmin gecə yatmırlar, müxtəlif ayinlər, şənliklər, meydan tamaşaları keçirirlər. Bununla onlar sanki günəşə dəstək olurlar, günəşə kömək edirlər. Və ertəsi gün günəş qalib çıxır, günəş doğulur, ölmüşdür, dirilir və saniyə və saniyə günlər başlayır uzanmağa. Martın 21-i, 22-si indi il təhvil olan vaxt, bəzən gündüzə düşür, bəzən gecəyə düşür, bəzən axşam üstünə düşür. Bu artıq gecə ilə gündüzün bərabərliyidir. Deməli, gündüz uzana-uzana gəlir, gecə ilə bərabərləşir. Ondan sonra gündüzlər uzanır, gəlir iyunda, gecədən də uzun olur. İndi o dekabrın 21-dən 22-sinə keçən gecə, məsələn, klasik ədəbiyyatımızda Şəb-i Yelda da adlanır. Məsələn, gözəlin qaşını, kipriklərini, nə bilim, saçını Şəb-i Yeldaya bənzədirlər. Niyə? Çünki ilin ən uzun və ən qaranlıq gecəsi olur həmin gecə. Buna Yelda gecəsi də deyirlər. Bizdə bu böyük çillənin girməsidir. Aha. Böyük çillə girir. 40 günlük böyük çillə məhz həmin gün girir. Axı bu böyük çillə, kiçik çillə, bozay, deməli bunlar hamısı Novruza bağlıdırlar. Bunlar hamısı bir-birinə bağlı olan məqamlardır və əsrlər boyu ulu babalarımız bunları yaşadıb gətirib. Ona görə biz bunları
yəni hansısa süni bir şey yaradırıqsa, bu artıq o xalqın yaratdığı o sistemdən kənara çıxmış bir şey olur. 40 günlük adətən böyükçülər çox şaxtalı olmur, insanlara çox əziyyət vermir. Fevral ayının birindən 20 günlük kiçik çillə gəlir. Kiçik çillə dədə-babadan daha sərt. Hətta deyir ki, sənin ömrün məndə olsaydı, böyük çilliyə deyir. Yəni, mən nələr eləmişdim. Heyv ki, deyir, arxam yazdı. Ömrüm az, arxam yaz. Çünki 20 gündür. Elə o kiçik çillənin içində Xıdır Nəbi bayramı keçiririk biz. Xıdır Nəbi bayramı Naxçıvanda və bəzi bölgələrimizdə fevral ayının 10-unda qeyd olunur. Amma Borçalı tərəfdə orada 15-ində qeyd olunur. Amma ümumi Türk dünyasını götürəndə may ayının 5-i 6-sı qeyd olunur. Məsələn, Türkiyədə, Balkanlarda, onlarda Xıdır Nəbi, Xıdırləz qaqauzlarda məsələn, Xıdırəlləz bu keçirilir may ayında. Bəs bu fərq nədən irəli gəlir? Yəni, tarix niyə bu qədər fərqlidir? Əslində, əvvəllər il iki yerə bölünürdü. Yaxşı vaxtlar, pis vaxtlar. O vaxtlarda ki, havalar soyuq olurdu, qış olurdu, buna pis vaxtlar deyirdi. O vaxtlar ki, günəş çıxırdı, insanların həyatında müsbət dəyişiklik olurdu, bu yaxşı vaxtlar sayılırdı. Sonralar aylara bölündü, sonralar millərə bölündü, həftələrə bölündü, hərəsinə bir ad verildi. Və bunlar hamısı maraqlı proseslərdir. Bu Xıdır Nəbi bayramı keçirilən yerlərdə Novruz bayramı çox da coşqu ilə keçirilməyib. Yəni, o da var. Daha çox, belə deyək, Türk dünyasının elə yerlər var. Məsələn, may ayında keçirəndə nə inirdilər? Hətta sürülər yaylağa gedəndə onları tonqallar qalanırdı. Onları o tonqalların arasından keçirirdilər Xıdırəlləz bayramında, Xıdırəlləz bayramında. Yenə od. Yenə od, bəli. Bir də bir şey qeyd edeyim. Od tək, belə deyək, Novruz bayramında, yaz bayramında, bahar bayramında ortada görünmürdü. Məsələn, yaz mərasimində insan dünyasını dəyişəndə onun yanına şam, çıraq indi qoyurlar, məsələn, əvvəllər ocaqdan istifadə olunurdu ki, şər qüvvələr onun kutunu, yəni canını uğurlamasınlar. Toyda o şamla biz görürük bəzən lampanın ətrafında. Onların hamısının, onların hamısının öz anlamı var. Məsələn, deyirsən ki, filankəsi ocağımın başına çıxartdım. Nə deməkdir bu? Çünki qədim türklərdə ocaq evin ortasındaydı. Ocağın üst tərəfində dör deyirdilər ona. Orada evin kişisi oturardı. Ən hörmətli yeri idi. Filankəsi ocağımın başına çıxartdım demək o deməkdir ki, yəni evimin ən hörmətli yerində ona yer verdim. Amma sonra naxələf çıxdım məsələn. Belə şey. Ocağımı söndürdüm. Və yaxud Sibir türklərində gəlin gələndə gəlin birinci ailə ocağı deyirik. Ailə ocağı bilirsiniz. Ailə ocağı da odur. O ocağın yiyəsinin olduğu düşünülür və gəlin gələndə onu ocağın ətrafına günəşin hərəkət istiqamətində fırladırdılar və birinci ailə ocağı o gəlini qəbul eləməli idi. Sonra o ocağın yiyəsini yedirtmə mərasimi. Meşəyə gedərdilər, ova gedirdilər, ocaq qalırdılar. Yəni, o qədər ocaqla bağlı, məsələn, şamanlardan danışırıq. Türkmənlərin bəzi tayfalarında Novruzdakı tonqala şaman odu deyirlər. Şaman odu, yəni bu bir avasitə şamanlarla bağlı olan bir şeydir. Sadəcə Sovet dövründə bəzi şeyləri xurafat kimi, mövhumat kimi, nə bilim, xalqı inkişafdan, elmdən, təhsildən uzaqlaşdıran bir şey kimi baxdıqlarına görə çox şey aradan qalxdı. Elə Sovet dövründən söz düşmüşkən, axı biz bəzi məqamlarda bu bayramı belə deyək, itirmək üzrə idik, itirmədik, çox yaxşı ki, Dəli Kür əsəri var, biz oradan oxuya bilərik, bütün bayramların, bayramda olan bütün o adət ənənələri Xırdalığa qədər qeyd olunub, bir neçə əsərdə varsa da, amma çoxunda yoxdur. Bu, Sovet İttifaqı dövründə qadağa hardan irəli gəlirdi və necə oldu ki, aradan qalxdı? Təbii ki, Sovetin ilk vaxtlarından bütün
xalq yaradıcılığına, hətta xalq qəhrəmanlarına, dastan qəhrəmanlarına qarşı da müəyyən mübarizə elan olunmuşdu. Bunu biz 20-ci əsrin əvvəllərindəki bir çox təşkilatlardan, hərəkətlərdən görürük. Məsələn, Krupskayanın Sibir folkloşunaslarına məktubu var. Orada yazır ki, məsələn, İlya Murumets kimi və digərləri kimi, hətta Rus, Slavyan qəhrəmanları, bunlar kommunizmə, yeni yaranmış dövlətə, yeni ideologiyaya lazım olmadığı kimi, sizin də bir çox şeylər oxuduğunuz, yaydığınız bir çox şeylər xalqa lazım deyil və bunu kağız körləmək kimi qələmə verir və bunu tullantı adlandırır. Yəni, belə deyək, zibil qabına atılacaq bir şey kimi. Və deyir ki, biz yeni ideyaları, yeni ideologiyanı xalq arasında yaymaq üçün, məsələn, xaycıları, sonra kaycıları, baxşıları, aşıqları öz tərəfimizə çəkməliyik. Onları yeni ideologiyayla silahlandırıb kütlənin içinə buraxmalıyıq. Çünki onlar, məsələn, aşıqlar xalq arasında daha çox olurdular. Ucqar dağ kəndləri olurdu ki, heç ora, məsələn, yeni ideologiyanı aparıb çatdıranlar olmurdu. Ora kimlər gedirdi aşıqlar? Ona görə aşıqları yeni ideologiyayla silahlandırırdılar və onlar o ideologiyanı təbliğ eləyirdilər. Demək istədiyim odur ki, o dövrdə köhnəliyin qallığı kimi bu şeylərin hamısına qarşı çıxırdılar. Təbii ki, Novruz bayramına da dini bayram kimi yanaşanlar da vardı, dinlə bağlayanlar da vardı. Ateizm siyasətinin tuğyan elədiyi bir vaxtda Novruz bayramı da digər dini bayramlar kimi aradan çıxmağa başladı. Halbuki Novruz bayramının dinlə heç bir əlaqəsi yoxdur, İslam dini ilə heç bir əlaqəsi yoxdur. Novruz bayramı bizim milli bayramımızdır. Yəni, biz dini bayramlarımız var, bir də milli bayramlarımız var. Onların başında da Novruz dayanır. Təbii ki, bu belə bir qadağaydı, amma Xruşovun vaxtında bunlar gedirlər Hindistana. Hindistanda onların gözəl bayramının şahidi olurlar. Özbəkistan prezidenti də onlarla olur. Orada o, bilirsiniz də, o bayramı rəngləri bir-birini rənglərə boyuyurlar. Çox gözəl. Bəzən bizdə də bu bayrama oxşar partilər keçirilir. Çox gözəl. Məsələn, orada Xruşovun xoşuna gəlir. Deyir, nə gözəl bayramdır. Bizdə də belə bir şey var. Sizdə də belə bir şey var. Özbəkistan nümayəndəsi deyir ki, bəli, var Novruz. O da deyir ki, keçirin də bu Novruzu niyə keçirmirsiniz? Məhz ondan sonra Şıxali Qurbanov məsələsi Bakıda da birinci Özbəkistanda başladılar keçirməyə. Sonra Azərbaycanda və digər yerlərdə artıq bunu milli bayram kimi qeyd eləməyə başladılar. Yəni, ona qədər, amma təbii ki, dinlə bağlandığına görə, yanlış olaraq dinlə bağlandığına görə qadağan olunmuşdu. Və bu bayramın da kökündə, başdan da dediyim kimi, heç bir dini mənsubiyyət, etnik mənsubiyyət heç bir rol oynamır. Sadəcə o insanlar ki, qışın soyuğundan əziyyət çəkirlər, malqara əziyyət çəkir, bağ-bağat çıxa bilmirlər, əkim içində məşğul ola bilmirlər. Onlar başa düşürlər ki, artıq günəş çıxır, gün canlarını isidir və buna sevinirlər. Hər zaman qeyd elədiyim kimi, yəni Afrikada bu bayramı niyə keçirsinlər? Çünki orada il 12 ay istidir və onlar hətta quraqlıqdan istidən əziyyət çəkirlər. O yerdəki etnik mənsubiyyətindən asılı olmayaraq, yenə deyirəm, dini mənsubiyyətindən asılı olmayaraq bu bayram soyuqdan çıxmaya, günəşin çıxmasına sevinmə bayramıdır, primitiv desək. Bir də biz bir şeydə nəzərə almalıyıq ki, mən deyirəm ki, etnik və dini mənsubiyyət və s. UNESCO-da bu bayramı qəbul eləyəndə bu, deməli, dünyanın 20-dən çox ölkəsinin bayramı kimi qəbul olunub. Və mən keçən il UNESCO-da Novruzla bağlı tədbir keçiriləndə gördüm, orada Pakistandan belə, Əfqanistandan belə, İrandan belə, Türk dövlətlərini hələ mən demirəm, onların hamısı oradaydı, Türkiyə, Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Azərbaycan və s. Hətta o ölkələr belə orada təqdimat, sərgi təqdimat keçirirdilər öz şirniyyatlarını, yeməklərini, Novruz atributlarını
sərgiləmişdilər UNESCO-nun baş qərargahında. Bu məhz Azərbaycanın təşəbbüsü ilə UNESCO-nun Novruz bayramını qeyri-mədəni irs siyahısına salmasından sonra baş verdi. Eyni şeydir. Hı-hı. Yəni orada belədir də, məsələn, bir ölkə, iki ölkə, hı-hı, hansısa bir qeyri-maddi mədəni mədəniyyət nümunəsini təqdim eləyir. Hı-hı. Digər ölkələrdən də onu dəstəkləyənlər olur. Hı-hı. Yəni sadəcə olaraq belə deyək, Novruz bayramının arealı artdı. Yəni genişdi. Bu genişləndi. Əvvəldən geniş idi. Sadəcə rəsmiləşdi. UNESCO xatırlatma tərəfindən verdilər, belə deyək. Hə, yəni qeyri-maddi mədəni irs siyahısına daxil edildi. Bax, biz digər xalqlardan danışırıq. Birinci mənə maraqlıdır ki, tutalım ki, Özbəkistanda birinci qeyd olmağa başlayıb, sonra Azərbaycanda olunubsa, fərqlər nədədir? Yəni necə onlar qeyd eləyir, necə biz? Bir də bir məsələ var ki, Azərbaycanda təkcə türk yaşamır, digər xalqlar da yaşayır və çox belə multikultural ölkəyi və çox maraqlıdır ki, Novruzda hamı birləşir və mən bunu həmişə həmin o tonqalın ətrafında görürəm ki, əgər bir küçədə yaşayan bir 10 dənə xalq varsa, o 10 dənə xalqın hamısı gəlir və adətlər üzrə şəkərbura paxlava da pişirirlər, barışıq da elan edirlər, yenib gəlmiş ki, Novruzun maraqlı adətlərindən biridir. Yəni, onlar da bu Novruz bayramından, belə deyək də, istifadə edib, bütün bu barışıqları falan da edirlər və o qədər xoşdur. Necə bu baş verdi ki, o xalqlar da Novruzu başladılar qeyd eləməyə, yəni sadəcə türk bayramı deyil demək ki. Axı, mən nə dedim? Mən dedim ki, etnik və dini mənsubiyyətindən asılı olmayaraq. Türk demədim. Etnik və dini mənsubiyyətindən asılı olmayaraq. Məsələn, biz bu iqlim quşağında yerləşirik, eləmi? Siz türksüz, mən talışam, o birisi kürtdür, o birisi ləzgidir. Hamımız bu soyuğu hiss eləyirik, hamımız bu günəşin çıxmasını hiss eləyirik. Burada artıq etnik məsələ, dini məsələ rol oynamır. Hərçənd ki, hər yeni gələn din, hər hökmdar çalışırdı ki, xalq keçirir, onu özünə uyğunlaşdırsın. Hı-hı. Müxtəlif rəvayətlər, Əli əleyhissalamın doğulduğu gün, taxta çıxdığı gün, Cəmşidin taxta çıxdığı gün, Fatimə ilə Əlinin evləndiyi gün, oradan kürtlər özlərinin milli qəhrəmanlarından bağlayırlar, buradan filan kəslərinə inirlər. Yəni, təbii ki, hər kəs özünü küləşdirmək istəyir bunu. Məsələn, Afrika və yaxud Mongoloid xalqlarından birinə desəniz ki, siz Allahın yaradanın şəklini çəkin, biri qapqara çəkəcək, biri də qıyıq göz çəkəcək. Bilirsiniz? Yəni, hər kəs mövcud bir şeyi özünü küləşdirir və dinlilər o cümlədən də hökmdarlar onu özününküləşdirməyə cəhd göstərirlər, çünki artıq xalq bunu keçirir. Məsələn, Özbəkistan birinci keçirdi və yaxud Azərbaycan ikinci keçirdi, bu məsələ də xalqla bağlı deyil. Fərqli keçirirmi? Rəsmiyyətdən, söhbət rəsmiyyətdən. Aha. Çünki hətta Sovet dövrü qadağan olunanda belə hamımız keçirirdik bunu. Kəndlərdə keçirirdik. Bakıda, məsələn, bəzi şeylər, indi tək mən Azərbaycanı deyəcəm, siz onda görəcəksiniz ki, təbii ki, özbəklərlə də müəyyən fərqlərimiz olacaq, qazaqlarla da müxtəlif fərqlərimiz olacaq. Adicə Azərbaycanın özündə bir rayonun, iki kəndinin adətən nənəsi bir-birinə uyğun gəlir. Hətta iki kənd. Yəni, bu mənim üçün biraz gözlənilməzdir. Hətta bir kənddə bir neçə tayfanın nümayəndəsi yaşayır. Məsələn, bizim yaşadığımız kənddə Molla Nəbilər var, Gürzallar var, Daşdılar var, ətənə yeməzlər var, ətənə yeyənlər var və s. tayfaların nümayəndələri. Və hətta deyirlər ki, tutalım ki, biz Daşdılar ətənə yeyənlərdən qız almarıq. Bir kənddə yaşayırlar. Molla Nəvilərlə, nə bilim, Gürzallar, bunlar hərəsi bir tərəfdən gəlirlər və hərəsinin özlərinin adət ənənələri var. Bu baxımdan bir-birindən uzaqda yaşayan türk xalqlarının belə adət ənənələrində İqlim şəraitindən, qonşuluqda yaşayan xalqlarla bağlı, təsərrüfatla bağlı müxtəlif fərqlər ola bilər. Məsələn, qeyd elədim, Sovet dövrü qadağan olunmağına baxmayaraq, ən ucqar kəndimizdə belə Novruz bayramı yox. Axır çərşənbə qeyd olur. Niyə? Çünki axır çərşənbə, baxın, hamı deyir və bu dörd çərşənbə dördün sür deyirlər. Amma o dördün sürün dörd çərşənbəyə aidiyyəti yoxdur. Dördün sür ümumiyyətlə bizim varoluşumuzda
çox böyük və əsas böyük deməyim, əsas rola malik ünsürlərdir. Bəzi xalqlarda bu 5 ünsürdür. Bunu məhz gətirib bu 4 çərşənbəyə aid eləmək əslində bu yanlışdır və bunun kökü bəllidir. 1990-cı il mart ayının ortalarından Kommunist qəzetində ilk dəfə yazıldı. Və bu yuxarının göstərişində oldu, çünki 20 yanvar hadisələri baş vermişdi, Moskvaya etimadsızlıq var idi, cəmaat küçələrə tökülmək istəyirdi, televiziyada Hind filmləri verməklə cəmaatın başını bu 4 çərşənbəni 4 ünsür, bunu 4 çərşənbənin 4-ündə də bayram eləyin, fikirləşin ki, bazara gedəcəksən, yemək alacaqsan, pişirəcəksən, bayram əhval ruhiyyəsi yaratmaq istəyəcəksən, insanların başı qarışırdı, bilirsiniz? Yəni, bu siyasi bir, görürsünüz, hər hansı bir milli bayramla siyasi məqsədlər üçün istifadə edənlər oldu. Əslində, bu necədir? Əslində, Bozay girəndən sonra ilk çərşənbə adlanır yalançı çərşənbə. Hə, bax, bunu mən bilirəm. Amma niyə görə yalançı çərşənbə? Çünki kiçiklə təzə çıxıb, Bozay yeni girib, orada nə çərşənbə olacaq? Çox yerdə qar, buz, dağ kəndlərində, rayonlarda insanlar çərşənbə keçirməyəcəklər ki. Məsələn, soruşurduq, nənə, tonqal qalıyıq filan. Avala, bu yalancı çərşənbədir. Mən də, məsələn, nazik giyinmək istəyəndə ki, hava yaxşıdır, deyirdi ki, yalancı çərşənbədir, aldanma. Ay, sağ olun, görürsünüz. Yəni, siz də xalqın bir nümayəndəsi və mənə çox xoş oldu. İkinci çərşənbə, buna el arasında cıdırçı, muşduluqçu, müjdəçi, küllü, xəbərçi çərşənbə deyilir. Niyə? Çünki artıq ikinci çərşənbədən insanlar müəyyən qədər o kiçik çillədən uzaqlaşmışıq, təmizlik və hazırlıq işlərinə başlayır. Nəyə hazırlıq işlər? Novruz bayramının özünə yox, ha? Hazırlaşırlar axır çərşənbəyə. Bunu da deyəcəm. Və neyin eləyirlər? Ev eşi təmizləyirlər. Xalça palazı çıxardırlar, qarın üstündə təmizləyirlər. Odun yandırıblar. Bütün qışı his, pas, basıb. Qablar, barxana, yoğan döşək. Bunların hamısını təmizləmək lazımdır. Köhnə şeyləri çıxardırdılar. Kişilər, məsələn, bağlara baxırdılar. Kiçik çillənin fitnə fəsadından sonra, o küləklərdən sonra o bağlarda budaqlar qırılıb, qurumuş budaqlar, yerdə yarpaqlar falan. Bunların hamısını təmizləyirdilər, bundan tonqal qalırdılar. Və buna niyə küllü də çərşənbə deyirdilər? Çünki bunun külünü götürüb bar verən ağacların dibinə və yaxud tarlalara əkin yerlərinə səpirdilər. Günəv gübrə kimi. Bəli. Və hazırlıqlar başlayırdı. Evlər təmizlənirdi, palçıqlanırdı, rənglənirdi filan bu şəkildə. Üçüncü çərşənbə el arasında qara çərşənbə uzaq olsun. Bayram vaxtı bunu demək istəmirəm, amma daha aydın olsun deyəcəm, bir-birinə qarğı şəkildə deyir, çərşənbən qara gəlsin. O qara çərşənbə, həmin o üçüncü çərşənbədir, ona el arasında ölü çərşənbəsi də deyirlər. Niyə? Həmin çərşənbədə ağsaqqallar, ağbirçəklər yığışıb yaslı ailələrə, çünki bu bir ərzində kimlərinsə ailəsində dünyasını dəyişənlər olub, yaslı ailələrə gedirdilər, onları yasdan çıxardırdılar, onlar da süfrə açırdılar. Bunları dünyanın faniliyindən, amma həyatla ölümün bərabər olduğundan və s. danışırdılar, həyətlərində tonqal qalırdılar. Qapıdan, nəfəslikdən birini biraz aralı qoyurdular, evdə dünyasını dəyişənin adına qazan asılardı. O tonqalın qalanması və o nəfəsliyin pəncərənin aralı qoyulması ki, onunla bağlı idi ki, dünyasını dəyişənin ruhu gəlsin, onun adına asılan qazandan öz nəsibini alsın. Tonqalı da ona görə qalırdılar ki, gələn ruh rahat yolu işıqlansın və gedə bilsin. Çünki iki dünya arasında qalmış ruh ailəyə yeni bir bədbəxtlik gətirə bilərdi bu baxımdan. Və qəbir üstünə gedərdilər, birinci kimsəsizlərin qəbirləri ziyarət olunardı. Yəni, mən şəxsən o mərasimdə iştirak elədiyimə görə bunları deyirəm, yiyəsiz, kimsəsiz qəbirləri ziyarət edir. Bu çox yaxşadır. Bəli. O xonçaları da, indi bəzi dindarlar deyirlər ki, ölüyə yemək aparırlar. Xeyr canım gözüm, ölüyə yemək aparmırdılar. Bu bir xeyriyə məqsədindən idi. Çünki ailələr var idi ki, axır çərşənbə onun
sürə qoyacaq heç nəyi yox idi. Bax, o ölü çərşənbəsində, o qara çərşənbədə, qara bayram deyil, qara bayram dinlə bağlı, İslam dininə bağlı. Aparılan xonçaları elə qoyurdular, bol eləyirdilər. Çünki kasıb ailələrin uşaqları gəlib kənarda dayanırdılar. Onlar gəlirdilər, gözləyirdilər, nə vaxt cəmaat gedəcək, onları oradan götürüb aparacaqlar. Hətta mən görmüşəm, məsələn, qonşu kəndlərin kasıb ailələrinin qadını, gəlinləri belə gəlirdilər, yaşlı qadınları belə gəlirdilər. Yəni, bundan gözəl nə ola bilər? Hüseynqulu Sarabski nə yazır? Bakıda, amma bu belə deyildi. Bakıda belə deyildi. Bakıda... Nə maraqlı, amma biz eləyirik. Biz Bakıda yaşadığımız üçün ona görə mənim üçün təəccüblü qal. Bakıda, amma əsliniz kökünüz də Bakıda? Əslimiz Şamaxı şəhərindən. Ay, sağ olun. Amma əsl Bakılılar, Bakıda ümumiyyətlə çərşənbə söhbəti olmuyor. Bakıda olub üskülər. Və Bakıda da elə axır çərşənbə filan olub. Amma bir şey var ki, qəbir üstünə getmək bayram günü olub. Bayram günü xonçalarla qadınlar qəbir üstünə gediblər. Hüseynqulu Sarabski yazır bunu, mən yazmıram, heç kəsin xətrinə dəyməsin. Köhnə Bakı kitabında yazır ki, qadınlar axşam gün batana qədər qəbir üstündə ağlayırdılar, gözləri şişmiş, başları ağrımış vəziyyətdə, başları çəkili vəziyyətdə gəlirdilər, sonra bayram süfrəsində otururdular. Biz də bilirik ki, bayramın əsas iştirakçısı, hazırlayanı qadındır. Qadının o vəziyyətdə təzən gəlib bayram süfrəsini hazırlayıb onlarla bir yerdə oturması, təbii ki, bu buranın adətidir, biz ona hörmətlə yanaşırıq, amma daha geniş bölgələrimizdə bir çərşənbə əvvəldən o prosesləri eləyirdilər, qəbir üstə gedirdilər, xonçalar aparırdılar, kasıbların cibi də olurdu, süfrəsində bir şeylər olurdu, yaslılar yasdan çıxıb axır çərşənbəyə hazırlığa başlayırdılar. Axır çərşənbəyə artıq insanlar necə? Bütün qayğılardan azad. Yaşlıları ziyarət elədilər, yaşlıları yasdan çıxartdılar, dünyasının dəyişənləri ziyarət elədilər. Küsənlər barışdı. Küsənləri barışdırdılar, nə bilim, kasıbların, kasıb da olsa qürurludur ona. O gələr, kənarda bir küncdə dayanar, ağzı yaşmaqlı, bu kəndin qadınları heç onu tanımır. Dayanar, onlar gedəndən sonra oradan bir xonça götürər, amma... Gəlib istəməz. Hə? Gəlib qonşudan istəməz və yaxud qonşu gəlib desə ki, al sən kasıbsan, imkansızsan, mən sənə bir xonça gətirmişəm ki, süfrənə qoyasan, onu da özünə sığışdırmaz. Bilirsiniz, ona görə daha çox uşaqlar bu işlə məşğul olurdular. Və axır çərşənbədə bütün xalqın nə mərasim məharəti var idi, nə saxlancı var idi, sandıqda, buxçada filan da nə saxlanmışdı, hamısı ortadaydı. Su məsələsi, səhər o başdan, axır çərşənbədə, ha, o indi ayırıb gətiriblər birinci çərşənbəyə saldı. Onlar düzgün deyil. Axır çərşənbədə qızlar lal su gətirərdilər. Qara dinməz, danışmadan. Gedərdilər, bulaqdan su gətirərdilər. Oğlanlar da böyür başına düşərdilər, bunu danışdırmağa çalışardılar. Yəni, o da bir maraqlı şeydir. Kim ki danışdı, onunki alınmır. Amma kim ki dinməz, getdi, gətirdi, həmin onun gətirdiyi su ilə axşam İynə falına da baxardılar, üzük falına da baxardılar. Yəni, su ilə bağlı nə var, onu eləyərdilər. Sonra axır çərşənbənin ertəsi günü sulaşma var idi, su üstündən tullanma var idi, bu şeylər. Axır çərşənbədə qulaq falına çıxardılar, nə bilim, cürəbə-cürə şeylər, qonşuya pay aparardılar, qonşu da eyni şeyləri bişirib, o da buna pay gətirərdi, qadınlar bişirdiklərindən qonşuya, qohum-əqrəbiyə pay aparardı. Amma bir şey deyim. İndi bəzi rayonlarda gəlinlər birdən deyirlər ki, mən heç şəkər buranı necə bişirirlər, paxlava necə bişirirlər, bilmirəm, indi mən necə eləyəcəm? Heç nə, canım gözüm. Dədə babadan nə görmüsən, onu eləyəcəksən. Şəkər bura, paxlava heç də bizim bütün bölgələrimizə xas deyil. Bu, əsasən Bakı ərazisində olan bir şeydir. Naxçıvanda çöçəkdir. Nə bilim, Qazaqda qatdamaydı, şəkər çörəyi idi, fəsəli idi, yəni başqa bir yerdə başqa bir şey idi. İndi deyirlər ki, neynin balıq qoymaq lazımdır süfrəyə? Xeyr, kiminin yanında çayı var, gölü var, dənizi var, o balıq qoyacaq. Sən dənizdən, göldən, çaydan çox uzaqsan, sən balığı hardan, niyə özünü öldürürsən? Elə bağında, bağatında meyvələrindən nə qurutmusan,
nə saxlamısan onu qoyacaqsan, təsərrüfatında nə var onu qoyacaqsan, nə bişirə bilirsən, nəyə əlin çatır onu eləyəcəksən. Dədə babadan da belə olub. Dədə babadan heç də bütün Azərbaycanda şəkər bura, paxlava, şorqoğal olmayıb. Biz bunu yeri gəlmişkən növbəti verilişlərimizdə müzakirə edəcəyik. Çünki bölgələr üzrə tamamilə fərqli süfrələr açılıb. Mən sizə gəldiyinizə görə təşəkkür edirəm. Onu demək istəyirəm ki, kim ki şəkər bura paxlavanı bişirməyi bacarmır, aça bilər YouTube-u, orada baxa bilər. Hər şey çox asandır. Elə bizə də YouTube-da da baxın, Facebook-da da baxa bilərsiniz. CBC FM-in səhifəsini izləməyi unutmayın. Bizim çatdıracaqlarımız bu qədər.